Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində Prospekt yolunun kənarında qazlı kubçalı bir binadayıq. Orijinal 3 otaqlı bir mənzili təqdim edirik. Kubçalıdır. 16 mərtəbəli binanın 3-cü mərtəbəsindəyik. Burada belə bir yataq otağı var. Burada sanitar qovşaqdır. Burada bir başqa sanitar qovşaqdır. Burada bir başqa yataq otağıdır. Burada mətbəxidir. Mətbəx mebeli yığılıbdır. Buradan balkona da çıxışı. Bunun sahəsi 110 kvadratdır. Burada isə belə bir qonaq otağı var. Xırdalan şəhərinin çox gözəl bir yerində. Qazlı, kubçalıdır. Bu mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.